Durup zamanla dolanda yaşa. Tanrı bəxş eylədi təmiz pak niyət. Adın əməlinlə yazıldı qoşa, ürəyi sevgi ilə dolu mərhəmət. Calandı yazıya, payızlar qışa, nənənin nağıllar boğçasındaca. Bəlkə də çağırdı Füzuli, Şuşa, həmin nağıllardan sən astaca. Kəlbəcər, Qubatlı, Zəngilan, Ağdam yazdı vərək-vərək fəryad nağılı. Qəlbində nifrətə ey böyük adam, o vaxtdan yol salıb qanlı xocalı. Sevgin ana torpaq, sevgilin vətən, əzizin olubdur vətənin daşı. Yumruq tək qəlbini bölüşərəkdən, oldun şərəfli bir yurt vətəndaşı. İçib şəhadətin şərbətini bugün, qürurla salmısan tarixə izi. Öyün ana torpaq, hər zaman öyün, uyuyur qoynunda vətən əzizi. Uyuyur qoynunda vətən əzizi.